Zülfiyə Mustafayeva, Müstəqil İnformasiya Agentliyi. Sualımı verməzdən əvvəl cənab nazir, mən bildirmək istəyirdim ki, sizin bundan əvvəl mənim həmkarlarımın suallarına verdiyiniz cavablar əslində o qədər də qane edici deyildi şəxsən mənim nəzərimcə. Siz hər şeydən danışırsınız, amma heç nə demirsiniz. Yəni, belə bir formul vermək olsa sizin dediklərinizə. Məsələn, misal üçün birinci sinifə prioritetlə bağlı, qəbulla bağlı. Yəni, sizin dediklərinizdən mən sözün açığı, yəni, nə çıxardıb yazacağımı bilmirəm. Çünki siz dediyiniz cavab problemin həllinə nə yəni bir işarədir. Nə gələcək bu sahədə gələcək addımlara dair bir vəddir. Yəni bunun içərisində altında nə var idi sizin dediklərinizi mən bilmirəm, amma təkrarlaya da bilmərəm bütün sualları. Təkrarlayın, mən ona təkrar cavab verim. Təkrar, yəni problem o dərəcədədir ki, bu barədə artıq sosial şəbəkələrdə ayrı-ayrı valideynlər yazır. Birinci sinifə qəbulla bağlı xüsusilə şəhərin Xırdalan şəhəri tərəfdə olan məktəblərində böyük problemlər var. Yəni sizin bu boyda bir problemə valideynlərin həyəcanına münasibətdə bildirdiyiniz 3-4 kəlmənin altında inanın ki, heç nə yoxdur. Yəni xətinizə dəyməsin. Mənim nəzərimcə bu sizin cavabınız mənim üçün qane edici deyildi. Eləcə də burada bir sual da var idi. Məktəblərdə az yaşlı uşaqların, qızların ailə qurmasına dair məsələ. Siz onu cəmi 2 qurumla əlaqələndirirsiniz bu problemin həllini. Biri sağlamlıq qurumlar məsələsində məşğul olan qurumlar, digər məktəblərin dostu. Mən çox üzr istəyirəm. Bu çox bəsit bir yanaşmadır. Üzr istəyirəm sizdən. Bəlkə də çox ağır olur dediyim. Amma çox bəsit yanaşmadır. 13-14 yaşında qızlar ərə verilir. Burada bir həyəcan təbliğ almaq lazımdır. Burada cəmi 2 dənə bir layihədir. O birisi də sağlamlıq qurumlarına məşğul olan təşkilatlar nəyi nəzərdə tutursunuz? Siz QTL-mi nəzərdə tutursunuz? Hanı bəs ailə qadın komitəsi? Hanı burada ambusman girməlidir bu məsələdə ortaya? Bilirsiniz, burada qız uşaqlarının hüquqlarından taleyindən gedir söhbət. Məktəb bir təkcə, yəni polemik açmaq istəməzdim. Mən sizə razı deyiləm, amma nəyisə. Mənə görə bu briefing, həqiqətən, biz bu briefingi ona görə bilirik ki, bu briefingdə insanlar, bu ictimai görüş deyil də, bu briefingdir. Bilirəm, yəni jurnalist gəlir, peşəkarlıq nöqtəyi nəzərində. Mikrofonun imkanlarından istifadə elədim.